Aynuşan anasını bu sözlərlə təbrik etdi. Bugün əməkdar artist Aybəniz Haşmovanın ad günüdür. Millaz olaya istinadən bildirir ki, sənətkarın bloger qızı Aynuşan Quliyeva valideyninin fotosunu sosial şəbəkə hesabında paylaşaraq anasının 56 yaşı münasibəti ilə təbrik edib. Əvəzsiz insanım, doğum günün mübarək. Sən çox yaşa və yarat. Sən yalnız ailən üçün deyil, bir çox insan üçün gözəl örnəksən. Tanımadığım minlərlə insanın qəlbində böyük sevgi qazanmış gözəl insan deyə Aynuşan Quliyeva yazıb.